Hansı rayonda qeydiyyatdasın? Zaqatala rayon. Hansı kənd? Qandaq kəndi. Hadisə necə baş verib? Neçənci ildə baş verib? Balaca bu barədə məlumat verin. Edə bil ki, aprel ayında, 2018-ci ilin aprel ayında baş vermişdi. Mən həmən polis əməkdaşı Vasif Bəşirli ilə telefon danışıqlarımız oldu. Ondan sonra da Vasif Bəşirli mənə vədlər verdi ki, mən səni sevirəm, səni alacam, səndən uşağım olsun. Belə deyərək mənə özünə inandırdı. Bir müddətdən sonra mənə dedi ki, gəl gedək görüşək. Mən də oyuna getdim görüşə. Görüşəndən sonra mən bundan hamilə qaldım. Hamilə qalandan sonra başladı, nə oldusa ondan sonra oldu. Mənə dedi ki, uşaq, əvvəl dedi ki, uşaq olacaq. Sonra dedi ki, yox, mən bu uşağı istəmirəm. Onu aldırmalsam, müəyyən yerlərə apardı məni. Zorla, məni əvvəl Qax rayonuna apardı. Orada ginekoloq dedi ki, mən bunu götürə bilmərəm, birinci uşağınızdır. Sonra mənim Balakən rayonuna apardı, ev şəraitində. İşdən çıxmış bir ginekoloq tərəfindən zorla məni stola mündürmək istədilər ki, məcbur olmalıdır, bu uşaq abort olunmalıdır. Həmən ginekoloqa dedim ki, xahiş edirəm də, bu uşağı götürməyim, mən istəmirəm də, mən qorxuram ev şəraiti. O dedi ki, yox, Zaqatala rayon polis şöbəsinin rəisi tərəfindən bizə müraciət olunubdur ki, o uşaq mutlaq götürülməlidir. Yəni ki, belə, ondan sonra məni müəyyən yerlərə apardı uşaqla bağlı. Onun tək özü yox, atası da məni başqa-başqa rayonlara, Mingəçevir rayonuna aparmaq istədi, yəni abortla bağlı. Yaxşı, bəs necə oldu uşağın, yəni necə oldu ki, uşaq dünyaya gəlmədi? Siz deyirsiniz, mən də istəyirdim övladım dünyaya gəlsin. Neçə aylığında hamiləlik bozuldu, neçə həftəlik? Mən istəyirdim ki, uşağım dünyaya gəlsin, bəli, nə olur olsun. Mən onunla evli olmasam da, nikahda olmasam da uşağın heç bir günahı yoxdur deyə istədim o uşaq dünyaya gəlsin. Ola bilər bu bizim bir səhvimiz idi. Amma alınmadı. Uşağım stresdən, yəni, tələf oldu. Belə tələf oldu. Bu insan mənə çox hədə qorxu gəldi. Uşağını öldürəcəm, səni öldürəcəm, 40-45 min verəcəm. Mən azad olacam, amma sənlə uşaqdan canım qutaracaq. Mən polisəm, polisə heç kim qarışa bilməz. Ondan sonra məni axırıncı dəfə o təhqirdən, o qorxudan sonra gecə 2-3 radələrində məndə o şey qorxudan uşaq açılış baş verdi. Getdim Zaqatala rayon xəstəxanasında, uşaq tələf oldu. Bəli, 12 həftəlik, haradasa 3 ay belə uşaq tələf oldu. Ondan sonra harasa müraciət etdiniz? Bəli, mən çox yerə müraciət etmişəm. Daxili İşlər Nazirliyinə. Aha, tamam. Mən 102 xidmətinə müraciət etmişəm dəfələrlə. Oradan 15 gündən sonra Təhqiqatlar İdarəsindən Akşin adında bir əməkdaş gəldi. Məndən izahat aldı, getdi. Sonra başladı həmən Akşin adında əməkdaş. Mən yox, qarşı tərəfə qarşı başladı. Onlarla əlaqə saxlamaq, onlarla danışmaq. Mən zərər çəkmiş insan mən idim. Elə oldu ki, bu şikayətdən sonra Vaz Bəşirlinin ailəsi gəldi mənim qapıma. Təhqiqat idarədən də Şöhrət Əhmədov adında Zaqatala rayon polis şöbəsinin təhqiqat idarəsindən mayordur, vəzifəsi nədir bilmirəm. Şöhrət adında bir polis əməkdaşı gəldi saat gecə 10-11 radələrində bizim kəndimizin poştunu açdıraraq. Cənab Ramil Usubovun qəbuluna düşməyə gedəsi adam, sabah gedirəm deyəndə, bugünkü gün gecədən getdilər məni ora, teleqrama yazdırdılar ki, bəs mən şikayətçi deyiləm, mənim heç bir tələbim yoxdur, bundan da məni imtina elətdirdilər, mənə valideynlərimə inandırdılar, yəni çox üstümə getdilər, ailəmə qarşı təzyiqlər oldu, əgər mən şikayət etsəm, çox şeylər baş verə bilər, bu polis əməkdaşıdır, polis əməkdaşı ilə zarafat olmaz. Ondan sonra mən dəfələrlə 102-ni yığdım. Gəldi evimdə Vasif Bəşirlinin atası mənim atama məni döydürdü ki, bəs qızım dəfələrlə şikayət edir. Bir sözlə mənim səsimi rayonumda boğdular.
bilmirəm, bəzi polis əməkdaşlarının burada marağı nə idisə, həmin əməkdaşa qarşı məni susturdular. İcazə vermirdilər ki, mən səsimi cənab nazir Ramil Üsubova çatdırım. Mənim tələbim Vasif Bəşirli mənimlə evlənmək deyil. Onun mənə qarşı nəsə etməkdir. Mən sadəcə istəyirəm ki, cənab nazir Ramil Üsubov bilsin ki, bunun yetişdirdiyi polislər, bunun yəni ki, iş başına qoyduğu polislərin bu cür əməlləri var. Bugünkü gün iş başında oturub öz işləri ilə məşğul olmurlar, amma belə qadınları aldatmaqla məşğuldurlar. Mən istəyirəm ki, cənab nazir mənim səsimi eşitsin. Çoxu məni qınıyır. Qoy məni qınasınlar, eybi yox. Sadəcə mən istəyirəm mənim səsimi cənab nazir eşitsin, dövlət eşitsin ki, bax, belə bir polis əməkdaşları xanımlara bu cür quyular qazı, öz torlarına salırlar. Siz bu məsələni ictimailəşdirdinizmi və ictimailəşdirəndən sonra nələr baş verdi? Bəli, bəli xanım, mən ictimailəşdirdim. Elə oldu ki, mən dözə bilmirdim. Mən bilirdim ki, mən ən azından səsimi boğublar. Mən istədim ki, bu söhbəti ictimailəşdirim. Başqa əlimdən heç nə gəlmirdi. Məcbur idim ictimailəşdirəm. Elə bil ki, kanalı 1-ə mən öz videomu çəkdim və yolladım. O çəkib yollayandan bir gün sonra gəldi yenə Vasif Bəşirli, həmin əməkdaşın tanışları, bilişləri başladı, evimə gəldilər, ailəmə dedilər ki, bəs belə bir şey var, yenə mənim səsimi boğdu, gəldilər, ərizə yazdırdılar mənə məcburi, oradan söhbətə yenə rəis qarışdı. Zorakılıq oldu mu sizə ərizə yazdırmaq? Zorakılıq, bəli, polis əməkdaşının valideyni və özü dedi ki, əgər o iş olmasa, güya özləri məni şikayət edəcəklər, Daxili İşlər Nazirliyinə. Mən də nə haqla məni şikayət edə bilərlər? Yalnız yenə məni aldatdılar burada, yenə mənə hədə qorxu gəldilər, yenə qardaşıma ikidə bir zənglər gəlirdi, mənə zənglər gəlirdi ki, bəs belə olsam belə olar, belə olsam belə olar. Yəni, nə olar? Yəni ki, əgər mən şikayət etsəm, əgər Vasif Bəşirli bu söhbətlə bağlı işdən çıxarsa, mənim ucu hər şeyim təhlükə altındadır. Yəni, bir sözlə, mən təhlükə altındayam. Mənə ərizə yazdırdılar ki, məcburi. Bu kanaldan mən onu çıxardım. Mən də məcbur oldum. Daxili İşlər Nazirliyinə telegrama göndərdim. Həmən kanal 1-ə telegrama göndərdim. Kanal 1-in müxbiri Teymur Kərimova məktub göndərdim ki, bəs bunu burada çıxarım. Xahiş etdim. Mənim xahiş məsəsində o oradan çıxdı. Amma mən o orada görüntüləməni özüm istəmişəm. Özüm istəmişəm ki, mənim səsimi cənab nazir eşitsin. İndi də hal-hazırda mən öz yaşadığım ünvandan çıxıb gəlmişəm. Daha doğrusu qaçmışam. Mən çox qorxuram. Mən təhlükə altındayam. Bunu heç kim bilmir. Ona görə də mən xahiş edirəm ki, mən səsimi cənab nazir və aidiyyət orqanları eşitsin. Bunu nəzarət altına.